Mən və mənim həmkarlarım Xəzər Universitetini Azərbaycanda yeni ali təhsil modelinə ehtiyac olduğu üçün yaratmağa qərar aldıq və təbii ki, bu universiteti dünya ilə bağlamaq, dünyanın müxtəlif ali məktəbləri ilə əməkdaşlıq qurmaq üçün bizim çox səfərlərimiz olurdu və mənim də içimdə belə bir arzu yarandı ki, yəqin ki, biz Xəzər Universitetini müəyyən dərəcədə inkişaf etdirəndən sonra biz niyə öz ideyalarımızı orta məktəb sisteminə, ibtidai məktəb sisteminə, hətta körpələr və uşaqların məktəbə qədərki təhsillərə də tətbiq eləməyək? Əvvəlcə, məktəb çox çətin bir, əlbəttə, mürəkkəb orqanizmdir. Çünki 11 il, əgər orta ali məktəbdə gəlib 4 il oxuyurlarsa, sonra da magistraturada 2 il, amma orta məktəbdə 11 il tədris gedir. Üstəlik, orta məktəbdən əvvəl uşaqları da hazırlamaq, 3 yaşından götürüb hazırlamaq lazım gəlsə, haradasa bu 14-15 illik bir təhsil ideyasını fikirləşmək lazımdır. Çox məsuliyyətli də bu işdir. Dünya məktəbinin təhsil sistemi şagirdlərdə riyazi düşüncə, məntiqi və analitik bacarıqlar və yaradıcı potensiallarını inkişaf etdirməyə yönəlib. Əlbəttə ki, nəzəri bilikləri ötürməklə birlikdə, bu biliklərin praktikada tətbiqinə də xüsusi yer ayrılır. Bu ideyanın tərəfdarları oldu. Çox Azərbaycanın tanınmış alimləri, tanınmış müəllimlər, təcrübəli insanlar həm idarə etmədə, həm pedagoji təcrübəsi yüksək olan, eləcə də çox istedadlı gəncləri biz bura cəlb elədik və dünya məktəbi inkişaf etməyə başladı. Bu məktəbdə tədris təlim işlərinin səviyyəsi bu günləri Azərbaycan Respublikasının Avropaya inteqrasiya etdiyi bir zamanda Avropa təcrübəsinə uzlaşdırılması biz valideynlər üçün də böyük əhəmiyyət kəsb edir. Birinci, əlbəttə ki, məktəbi istədik ki, tədris planları bizim standart tədris planlarından xeyli fərqli olsun. Yeni qərbdən, şərqdən hansı gözəl yeni ideyalar varsa, onlardan bəzilərini biz burada tətbiq edə bilək. Övladlarımızın yaxşı təhsil alması üçün bir neçə məktəblərlə maraqlandıq və qərarımızı dünya məktəbində aldıq. Və bugünkü gündə ən doğru qərarı, ən doğru seçim elədiyimizə əmin olduq. Dünya məktəbini bitirmək həqiqətən mənim üçün bir fəxr idi, böyük bir fəxr idi. Çünki dünya məktəbi digər orta məktəblərdən daha yüksək səviyyəli təhsil mənə verdi. Və mən məhz o təhsilin nəticəsi olaraq istədiyim fakültəyə qəbul oldum və həmin fakültədə hal-hazırda dövlət sifarişi ilə, yəni pulsuz olaraq təhsil alıram. Qısa bir zaman ərzində bu məktəbdə görülən işlər bizim gələcəyimiz olan evladlarımızın gələcəkdə cəmiyyətdə öz yerini tutmasına böyük töhfədir. Məktəb müntəzəm olaraq bir sıra layihələrdə və tədbirlərdə iştirak edir. Şagirdlərin sosial həyatlarını daha parlaq eləmək üçün bir çox uğurlu layihələrlə yadda qalan məktəbdə tanınmış insanlarla görüşləri, idman, yaradıcılıq və zehni müsabiqələrdə iştirakları və ya uşaqlarda vətənpərvərlik ruhunu oyatmağa yönəlmiş tədbirləri nümunə göstərmək olar. Uşaqların tətillərini də həm sərfəli, həm əyləncəli keçirmələri üçün English Camp School və Summer School tədbirləri də reallaşdırılır. Uşaqlar tətil zamanı 1 saat ingilis dilini öyrənməyə, qalan vaxtlarını isə idman oyunları, şahmat və sərbəst əyləncə ilə keçirirlər. Həmçinin xeyriyyə tədbirlərinə də böyük diqqət yetirilir. Burada təhsil aldığım müddətdə Dünya Məktəbi mənə hər tərəfli kömək olub. Eyni zamanda biz burada böyük tədbirlər eləmişik. Bizim ən böyük tədbirlərdən biri deyərdim ki, xeyriyyə tədbirimiz idi. Biz bu tədbirdə Şabran rayonu sakini Ağamalıyev Rəsul Şakiroğluna köməklik göstərdi. O anadan gəlmə ifrit xəstəsi idi. Biz onu xeyir körpüsü verilişində gördük. Bundan sonra biz həm şagird birliyi olaraq, həm də valideyn asosiasiyası olaraq qərar verdik ki, biz Rəsula kömək etməliyik və bundan sonra məktəbin bütün kollektivi, eyni zamanda müəllimlər, şagirdlər biz musiqili nömrələr hazırladıq və bundan sonra yığılan puldan Rəsul artıq 3 dəfədir ki, əməliyyat olur. Biz inanırıq ki, bundan sonra Rəsulun sağlamlığı daha yaxşı olacaq. Dil məsələsində belə düşündük ki, məktəbin əsas dili Azərbaycan dili olsun, Azərbaycan türkçəsi olsun. Çünki uşaqlarımız
birinci növbədə öz dillərinə, mədəniyyətlərinə qovuşsunlar, bilsinlər, Azərbaycanlı olduqlarını yaxşı hiss etsinlər. Digər tərəfdən ikinci dil kimi biz ingilis dilini seçdik. I've been studying for 10 years in Dunya School. I've learned many things in this school. This school taught me writing, reading, speaking, and I got many friends here. And now I'm doing IB diploma program, and this program is completely different from national curriculum. And here they teach us to be more responsible and inquiry of citizens of our country. I am Sayid. I love Dunya School. I love my teachers. I have a lot of friends here. And I enjoy sport. I'm happy when I come to school. Bu ideya get-gedə irəli getdikcə başqa ideyalar da yarandı ki, bəs Rus dilində oxumaq istəyənlər var. Qoy onlar da gəlib Rus dilində də oxusunlar. Yenə də əlbəttə Azərbaycan mədəniyyətini öyrənməklə, Azərbaycan dilini paralel öyrənməklə və ingilis dili yenə də ikinci mühüm dil olmaqla. Здравствуйте, меня зовут Абдуаза Гасумас. Я учусь в 4-м классе в школе Дюня. Мы учимся, сдаем экзамены, танцуем, поем. Я рада, что являюсь ученицей школы Дюня. Каждый ученик русского сектора изучает историю, культуру Азербайджана именно на азербайджанском языке, по учебникам, которые написаны только на азербайджанском языке. Bir qədər keçdikdən sonra biz düşündük ki, bir dəfə mən Oxford Universitetindəydim. Orada bir yerə getdim, gördüm ki, orada IB School deyirlər, International Baccalaureate Organization, belə dünyanı əhatə edən ən məşhur bir orta təhsil və ibtidai təhsil sistemi var. Onu gördüm ki, onlar tətbiq edirlər. Proqramla tanış oldum, gördüm ki, proqram çox gözəldir və çox ciddidir, bir qədər də ağırdır. Və sonra gördüm ki, dünyanın bütün məşhur universitetləri oranı bitirən məzunları öz tələbələri görmək istəyirlər və dünya məktəbi həm də beynəlxalq IB məktəb oldu, beynəlxalq status aldı. Bundan əlavə məktəb bir sıra uğurları və qələbələri ilə fəxr hissi duya bilər. Peşəkar pedaqoqlar tərəfindən təkmilləşdirilmiş təhsil sisteminin nəticəsi olaraq, məzunların çoxu təhsillərini Yaponiya, Amerika Birləşmiş Ştatları, İngiltərə və digər ölkələrdə davam etdirirlər. Məhz bu yüksək səviyyədə təhsil məktəbə çoxsaylı sahələrdə qələbələr və mükafatlardan əlavə, 2013-cü ildə Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə Azərbaycanın ən yaxşı ümum təhsil məktəbi müsabiqəsində birincilik verdi. Bu dəqiqə dünya qloballaşıb və dünyanı da çox yaxşı bilmək lazımdır. Bizim yaxşı oxuyan uşaqlar dünyanın hər yerində özünü yaxşı hiss eləməlidir. Biz bu məktəb sayəsində xarici ölkələri tanımış, onları gəzmişik. Dünya məktəbi mənə dünyanı gəzmək şansı verib. Ümumiyyətlə, həyatımda baş verən bütün müsbət dəyişikliklər üçün məhz bu təhsil ocağına minnətdarım. Xaricdə təhsil aldıqda biz həm öz ölkəmizi, həmçinin də öz məktəbimizi layiqincə təmsil etməliyik. Ona görə düşündük ki, bu məktəbin adı da dünya olsun. Yəni, bütün dünya ilə bağlı bu insanların bir gözəl bir dünyası olsun. Üstəlik də açığı belədir ki, indi orta məktəblərdə tədrislə məşğul olanda bəzən tərbiyə yaddan çıxır. Tərbiyə çox mühümdür. Dünya məktəbi tərbiyə sahəsində də bir nümunə oldu. Mən bilirəm ki, bir sıra valideynlər uşaqlarını dilə görə, təhsilin keyfiyyətinə görə gətirdikləri kimi həm də deyirlər ki, uşaqlarımızın tərbiyəsi yüksək olsun. Dünya məktəbi bizə çox böyük töhfələr vermişdir. Bizim nitqimizin, mədəniyyətimizin, dünya görüşümüzün formalaşmasında dünya məktəbi misilsiz əhəmiyyətə malikdir. Texniki və humanitar elmlərdən əlavə olaraq, uşaqların fərdi, mənəvi, mədəni və fiziki inkişafları üçün məktəbdə bədii təsviri incəsənət, rəqs və hətta şahmat dərnəkləri də fəaliyyət göstərir. Fəlsəfəsini də biz düşündük ki, biz adətən ən çox hansı uşaqları sevirik? Öz uşaqlarımızı. Yəni, onları çalışırıq ki, çox düzgün tərbiyə eləyək, onları çox ciddi oxutduraq, müasir bir insan kimi yetişdirək. Dünya məktəbi mənim üçün
bir məktəbdən çox ailə ev kimi özünü göstərib. Bu dünya məktəbi bizim üçün işte ana qucağıdır və dünya məktəbini bizim öz ikinci evim hesab edirəm. Dünya məktəbi mənim həyatımda mühüm rol oynayıb. İndiki dostlarım da, yəni əksəriyyət dünya məktəbindəndir, çünki dostlarla böyümüşük bir yerdə. Mən dünya məktəbində özümə yaxşı dostlar qazanmışam. Hansı ki, yəni düşünürəm ki, həyatımın son mərhələsinə kimi onlarla mən bir yerdə davam edə bilərəm bütün həyatımı. Yəni yaxşı özümə etibarlı dostlar qazanmışam. Və dünya məktəbində fəlsəfəsi bu oldu ki, məhz dünya məktəbinə gələn şagirdlər, uşaqlar bizim öz uşaqlarımızdır. Biz o uşaqları yetişdirməyə çalışacağıq, onlardan tələb eləyəcəyik, onların qayğısını çəkəcəyik və onlarla bərabər gələcəyə doğru bir yol gedəcəyik. Yenə öz uşaqlarımızdan davam etdiyimiz kimi. Onu da deyim ki, bizim məzunlarımız artıq neçə illərdir var. Onlar Azərbaycanın və xarici ölkələrin ən yaxşı ali məktəblərində təhsil alırlar. Məncə, dünya məktəbində təhsil almaq dünya məktəbini seçmək uğurlu bir seçimdir. Bu məktəbin xüsusi öz yolu var və istər-istəməz öz nəticələrində də bu özünü büruzə verir. Həqiqətən də bu məktəbi bitirməyəmə görə çox şadam. Abituriyentlər o vaxt yəni əlavə repetitor yanına gedirdilər. Mən ağabeyim mənim yana getmədən sırf məktəbin mənə verdiyi imkanlardan yararlanaraq istədiyim fakültəyə daxil oldum. Hal-hazırda da özümü artıq 15 ildəki dünya məktəbinin içində kimi hiss edirəm. Çünki təkcə orta təhsilim yox, həm də yüksək təhsilimi dünya məktəbində, yəni Xəzər Universitetində aldığım üçün mən onun hər addımında, hər inkişafının hər mərhələsində yanında olmuşam. Bir valideyn kimi, bir vətəndaş kimi öz minnətdarlığımı bildirirəm. Məktəbin 15 yaşı mübarək olsun, düşərli olsun, günü gün olsun. Gələcəkdə də bundan yüksək nailiyyətlərə nail olsunlar. Biz inşallah düşünürük ki, Xəzər Universiteti, Dünya Məktəbi uzun ömürlü olar. İnşallah gələcəkdə bütün övladlarımızın uğuru ilə qürurlandığımız kimi nəvələrimizi də Dünya Məktəbində, Xəzər Universitetində görmək istəyərik. Evladlarımızın gələcəyi şəxsən bu məktəbin əlindədir. Böyük-böyük uğurlar. Mən düşünürəm ki, Dünya Məktəbi doğru yoldadır. Öz missiyasını qarşıya qoyduğumuz məsələni yerinə yetirir. Amma əlbəttə ki, mükəmməlliyin sonu yoxdur. Hər an, hər gün, hər saat biz mükəmməlliyə doğru addım atmalıyıq. Bu baxımından biz həmişə Dünya Məktəbinin gələcəyini, daha iri addımlarını müzakirə edirik, onu dərk edirik və ona kömək eləməyə çalışırıq. Mən Dünya Məktəbinə uğurlar arzulayıram. Dünya Məktəbində çalışan müəllimlərə, onu idarə edənlərə mən təşəkkür edirəm və eləcə də Dünya Məktəbinin valideynlərinə və Dünya Məktəbində oxuyan şagirdlərə mən böyük uğurlar arzulayıram. Biz onlarla bir ailəyik, bizim qayğımız da birdir, amalımız da birdir və biz birlikdə olduğumuz üçün güclüyük. Və yaşasın dünya məktəbi deyə bilərik, bizim dünya məktəbimiz.